Gece saatlerinden başlayan güclü külək Ağcabədi rayonunda fəsadlara səbəb olub. Şəhərin bir çox küçələrində işıq dirəkləri aşıb, iri gövdəli ağaçlar qırılıb. Hadisə nəticəsində elektrik naqilləri sıradan çıxıb. Qırılan ağaclar bir neçə mağazanın dam örtüyünü uçurub. Aidiyyatı qurumlar baş verən fəsadların aradan qaldırılması istiqamətində tədbirlər görür. Hal-hazırda rayon idarə və müəssisələri səfərbər olmuşdu. İndi gördüyünüz kimi biz dayandığımız yerdə bir çınar ağacı vardı, adı Şərq çınarı adlandırıldı. Həmin bu çınarın hündürlüyü 11 metr, diametri isə 40 santimetrdir. Biz indi hal-hazırda Ekologiya və Təbii Sərvətlər Nazirinin regional idarəsinin əməkdaşları ilə birlikdə, rayon yaşılaşma idarəsinin əməkdaşları ilə birlikdə akt tərtib olundu. Rayonumuzun digər yerlərində elektrik dirəklərinə ziyan dəymişdi, həmin o elektrik dirəklərini aşmışdı. İndi onların da fəsadları aradan hal-hazırda qaldırılır. Digər hal-hazırda rayonda biz baxırıq, başqa və digər fəsadlar da varsa bu fəsadları araşdırıb və onları aradan qaldıracaq. Güclü külək Bərdə və Yevlaxda da ciddi fəsadlar törədib. Bir çox ərazilərdə işıq dirəkləri aşıb, elektrik naqilləri sıradan çıxıb, iri gövdəli ağaclar kökündən qopub.